Türkiye Prezidenti Recep Tayyip Erdoğan Başnazir Əhməd Davudoğlu'nun istifasını kabul edib. Bu barədə Davudoğlu özü açıqlama verib. Stat. Prezidentimiz bugünə qədər göstərdiyim xidmətlərdən dolayı təşəkkürünü bildirdi. Yeni hökumətin tərkibi formalaşdırılana qədər vəzifəmin icrasına davam etdirməyimi istədi. Statın sonu. Xatırladaq ki, iyunun 7-sində Türkiyədə baş verən parlament seçkilərində Hakim Ədalət və İnkişaf Partiyası 40,9, Cumhuriyyət Xalq Partiyası 25, Milliyyətçi Hərəkət Partiyası 16,3, Xalqların Demokratik Partiyası isə 13,1% səs toplayıb. Bu nəticələrə əsasən hazırda hakimiyyətdə olan AKP yeni parlamentdə 258, CHP 132, MHP və HDP isə hər yer 80 millət vəkili geri qazanıb. Kürd Partiyası HDP 10%-lik bariyeri aşaraq 80 kreslo qazanmaqla tarixi uğur əldə edib. Hökumət qurmaq üçün ən azı 276 səs tələb olunduğundan AKP 13 ildən sonra ilk dəfə olaraq təkbaşına hökumət formalaşdırmaq şansını itirib. Ölkədə koalisiya hökuməti qurmaq zərurəti ortaya çıxıb. Konstitusiya əsasən, prezident hökuməti formalaşdırmaq vəzifəsini seçkidə birinci olmuş partiyanın liderini hazır ki, baş nazir Əhməd Davudoğluna verəcək. Əhməd Davudoğlu növbə ilə CHP, MHP və HDP liderlərlə görüş keçirəcək, lakin MHP və HDP AKP ilə koalisiyaya getməyəcəklərini açıq şəkildə bəyan ediblər. CHP konkret mövqə bildirməsə də səs vermənin nəticələri bəlli olduqdan sonra AKP-yə qarşı sərt ittihamlarını davam etdirib. Konstitusiyaya görə 45 gün ərzində yeni hökumət qurulmazsa yenidən seçki keçilməlidir. Cabir Məmmədov, Səs TV.